problems on problems on problems on problems on problems I solve them. I run through the money, the pressure be calling. Left on my blessings, I feel like I'm falling. Salam uşaqlar, şənlik üçün buradasınız. Hə, şənlik üçün. Mənə dəvət namələri verin. Götür. Bunlar bizim. İçəri. Yaxşı uşaqlar, içəri girin. Tell me I'm garbage, I'm going through something, that's why I ain't calling. Phone in progression, it's all that I wanted. A phone in affection, I summon and dub it. Why you be all in my line about nothing? Why won't you go get you a dollar or something? Don't hang gelin, tez olun. Kızlar, niye bile az adam var? İlk gelen biz olduk. Babiler de birazdan gelecekler. He, uşaqlar, salam, ne istiyorsunuz? Kendiye gelmişiz. Evet, namelerinizi var. Hə, ancaq dəvətnaməsi olanları içəri buraxırıq. Əlbəttə. Bizim dəvətnamələrimizdir. Görəsən, hardan tapıblar bunları? Nə bilim. İçəri girin. Yaxşı, içəri girin. All the pictures, dimensions, I don't want your digits, I mean it, I'm staying inside. Cause they got problems on problems on problems on problems on problems on problems, I solve them, I run through the money. Patrick, dəvətnamələri uğurlamaq yola fikri. Hey, uşaqlar, ne edirsiniz? Nə olur sizə, bu ne demək ki, buraya biz gəlmişik. Nə olsun? İstərik biz daha yaxşı rəqs edirik. Göstərin görək. Bu necə rəqsdir? Dəvətnamən var. Əlbəttə var. Quruşa, niyə sən orada dava düşüb? Ged onları başa sal. Bu dəqiqə gedirəm, sən bu dəvətnaməni götür. Gəl. Artyom, qoy mən də gəlim. Patrik, təkcə mənim üçün yer var. Əgər düşünürsünüz, ayaqlarınız çox uzundur və rəqs meydanında rəqs eləyə bilərsiniz, onda siz doğrudan yanılırsınız. Sizin fikriniz qarşımızda özünüzü göstərməkdir. Bizim də dəvətnaməmiz var, sizin də dəvətnaməniz var. Gəlin dost olaq. Diana bizi də şənliyə dəvət eləyib. Bizim burada rəqs etməyə haqqımız var. Sizə göstərəcəyik rəqsləri. Uşaqlar, siz şənlikdən qovulmaq istəyirsiniz? Onda hamınız dost olursunuz. Aydındır? Yaxşı, yaxşı. Bax belə. Rəqs eləyək. Vau, Ela! Dayan, dəvətnaməni ver. Artıq Diana'ya vermişəm. Yaxşı, içəri gir. Deməli belə, uşaqlar, sizi Lady Diana'nın şənliyində görməyə çox şadam. Wow. Bir dəqiqə diqqətlə qulaq asın. Qaydalar. Şənlikdə nə eləyə bilərsiniz? Siz əylənə, deyib gülə və istirahat eləyə bilərsiniz. Bəs nə eləyə bilməzsiniz? Əgər bilsəm kimsə ayaq yoluna elektron siqaret, aykoz, jul çəkir, onu dərhal qovacam. Başa düşdünüz? Və heç geri qayıtmaq hüququ da olmayacaq. Aydındır. Hə, deməli birazdan sizinki qovan kimi qovacaqlar burada. Biz də siz çox darğacıyıq. Yeri gəlmişkən birazdan həzin mahnı olacaq. O, həzin mahnı. Qoşdən, Ruja'ya yaxın getsən başını oynaçaram. Görsən, Nasiya, oğlanlar mənə görə daraşacaqlar. Ay, Ruja, bəsdir, sən özünü çox göyə aparırsan. Yaxşı, yaxşı uşaqlar, bəsdir. Kostya başa düşdü. Artyom, heç kim sənin Jojana yaxın gəlməyəcək. Hə, uşaqlar, coşduraq buraları. Eşidirsiniz uşaqlar, siz həmçinin barımızda pulsuz dadlı popcorn yiyə bilərsiniz. Limonat da içə bilərsiniz. Barmenimiz Quruşadır. Məsli, Juja, mənim növbəmdir. Gəl. Diana, mənim növbəmdir. Juja'nın xüsusi rəqsini göstərəcəm. Yox, sən bacarmazsan, təkcə mən bacarıram. Juja, bəs bu necə? Aferin diyeyim, aferin. Kostya, aferin. Patrik, gel. Artyom, süper. Çok güzel eledi. Yok, Juja, sen daha yaxşısın.
Ya ana, musiqini eşidirsən, yoxsa şənlik keçirirlər? Hə, kimsə mütləq şənlik keçirir. Bax, bu Diananın evidir. Ola bilməz, şənlik keçirirlər. Hə, ev titriyir. Ya ana, mən rəqs eləmək istəyirəm. Mən də, amma bizi içəri buraxmazlar. Getdi, gülə gülə gedəcəyik, onlar bizi mütləq içəri buraxacaqlar. Yaxşı, Marusiya, müdvaram, gəl, cəhd eləyək. Gedək. Niyə sən kim olduğumuzu bildilər, ona görə qapını açmırlar. Marusiya, musiqinin səsini o qədər qoyublar ki, heç nə eşitmirlər. Qapını döyməyə mənası yoxdur, pəncərədən baxaq. Gedək. Ya ona, mənim vecimə deyil, gəl onları eşitənə qədər döyək. Qapını açana qədər iki əlimlə döyəcəm, gəl görək. Niyə ona, götür. Gəlin, götürün, gəlin. Təşəkkür edirəm, quruşa. Gözləyin, uşaqlar. Kimsə qapını döyür. Mən indi gedib baxacam. Yaxşı, Diana. Salam. Nə istəyirsiniz? Biz sizin şənliyinizə gəlmişik. Olar. Şənliyə gəlmişsiniz. Dəvətnamələriniz var. Yox, yoxdur. Onda deməli içəri girib bizə qoşula bilməzsiniz. Nə? Zibil, yenə döyürlər. Quruşa, onlar bizim şənliyimizə dəvətnaməsiz qoşulmaq istəyirlər. Ged onlarla danış. Nə? Dəvətnamələri yoxdur. Bizim şənliyə gəliblər. Gözləyin. Nə istəyirsiniz? Şənliyə gəlmişik, Quruşa, icazə ver. Biz yaxşı uşaqlar olacağıq. Dəvətnaməniz var? Hə, var, buyur. Dəli olmuşsunuz, bunlar istifadə olunub. Çıxın gedin, şənliyi yoxdur. Məni çox əsəbləşdirdi. Yana, bir şey eləməliyik, biz bunu belə qoya bilməliyik. İndi eləyəcəyik. Gəl, müəllimə zəng vurub bu şənliyi barəsində danışaq. O mütləq gəlib Diana və dostlarının burada şənlər elədiyini görməlidir. Onların şənliyi birdən-birə bitəcək. Nəyiz uşaqlar, hər şey yaxşıdır, gəlin rəqs eləyək. Qızlar, diqqətli olun, məni ehtiyatən aparın. Sizi diqqətən aparırıq, narahat olmayın, baxın, biz hər şey izləyik. Çox sürüşkəndi. Qızlar, mənə Diananın məclis haqqında danışmağınız çox yaxşıdır. Əlbəttə, Diana ilə danışmalısınız. Hə, müəllimə, ondan indi təkcə siz bacara bilərsiniz. Valideynləri burada deyil, uzaqdadılar. Oy, bu qardan heç xoşum gəlmir. Saç düzümümü qorumalıyam, yoxsa bərbad günə düşəcək. Qızlar, indi ora gedib problemli gənclər idarəsinə zəng eləyəcəm. Bu şənliyi dərhal bitirəcəklər. Çox gözəl. Diana və onun dostları doğrudan da çətin uşaqlardır. Gözlə Diana, sənin şənliyin bitəcək. Artyomu bu şənliyə kim dəvət edir? İndi quruşa ondan həzin rəqs edir. Amma heç nə olmaz, sonra ondan danışacağım. Diana, bizim şənliyimiz çox möhtəşəmdir. Dima, hey, mənim şənliyimdir. Artyom, nəhayət sevgili olacaq. Joja, mən səninlə sevgili olmayacaq. Olmayacaqsan, indi səni də bilməyəcəm. Yaxşı, yaxşı, sevgili olaq. Bax belə. Quruşa, mən sənə bir şey demək istəyirdim. Səndən xoşum gəlir. Gəl sevgili olaq. Artyom, razıyam. Patrik, məni bəyənirsən? Hə? Deyə bilərsən, dəvətnamələri hardan almışsınız? Oğurlamışıq. Nə? Deyim ha, görürsən kimdir gələn? Bilmirəm. Yaxşı, indi gedib baxacam. Get. Tatyana müəllimə, şənliyi keçirirsən? Hə, Tatyana müəllim, burada çox bizicilər görürlər. Şənliyi mütləq dayandırmalıdır. Qulaq asın, Tatyana müəllimə, mənim şənliyimi heç kim dayandırmayacaq. Hətta siz də. Əminəm ki, mənim şənliyimə dəvətnaməniz yoxdur. Dəvətnaməm yoxdur. Mənim dəvətnaməm problemli gənclər idarəsinə zəng eləməkdir. Zibil. Tatyana müəllim, şənliyi dayandırsaq yaxşıdır. Hə, evlərinə getsinlər. Uşaqlar, qonağımız var. Salam, Tatyana müəllimə.
Hava qaraldı, mən evə gedəcəm. Anam və atam məni çağırır, gözləyirlər. Onlara baxın, Tatiana müəllimə, valideynləri uzaqladı deyə eylənirlər. Hə, şənlik eləyirlər. Hə, başa düşürəm burada nə baş verir. Müəllimə, bu sizin düşündüyünüz kimi deyil. Dostlarım bugün bizə gəldilər. Biz sadəcə filmlərə baxırdıq və popkorn falan yeyirdik. İnanmayın, IQOS elektron siqareti çəkirlər. Biz onları pəncərədən gördük. Amma qoxusu gəlmir axı. Qızlar, niyə belə eləyirsiniz? Sizi şənliyimə buraxmadığımız üçün belə hərəkətlər eləyirsiniz. Sıraya düzülün, indi kimin elektron siqaret çəkdiyini öyrənəcəm. Patrik, birinci gəl. Birinci mənəm. Tatiana müəllim, onları bir-bir qoxlayın, kimin siqaret çəkdiyini tapın. Sonuncular 100% çəkiblər. İndi öyrənəcəyik. Çəkməyib. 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 Yana, Marusya, IQOS çəkməyiblər, nəyək? Marusya, nəyəcəyik? Bilmirəm. Yaxşı, Tatiana müəllimə, polisə zəng eləyin axşam saat 9-dan sonra uşaqların şənlik keçirməsi... Qadağandı. Yaxşı qızlar, gərək zəng eləyim, amma polisə yox, problemli gənclər idarəsinə, bunlarla danışmalıdırlar. Nə? Problemli gənclər idarəsinə? Sibil. Yox, bu mənə lazım deyil. Mən nənəmlə yaşamağı xoşlayıram. Valideynlərim məni evdən çölə buraxmırlar. Bunu eləməyin, müəllimə. Biz normalıq. Müəssiri. Yeniyetmək. Bilirsiniz nə var? Məktəbdə özünüzü pis aparırsınız, böyüklərsiz, şənlik keçirirsiniz. Bunu eləməyə icazəniz yoxdur. Müəllimə, nə olsun? İndi bizim bircə saat qabaq başlayan şənliyimizi dayandırmaq istəyirsiniz? Biz hələ yetəri qədər rəqs eləməmişik. Hə, bircə dənə rəhzin rəqs. Mənim bir təklifim var, şənlik keçirmək istəyirsiniz, hə? Yaxşı, şənlik olacaq, amma mən də sizi izləyəcəm. Necə yəni, Tatiana müəllimə bizdən əylənəcək? Yəsən, hə. Qruşa, eşitdin? Eşitdim, Joja, bu dəhşətdir. Mən şoqdayam. Onunla necə əylənəcək? Bilmirəm, Kostya, heç bizim dinlədiyimiz musiqiləri belə dinləmir o. Yaxşı ki, burada qaldım. Yəni, biz də qala bilərik. Nə gözləyirsiniz, uşaqlar? Musiqini qoşun, biraz əylənək. Nə, Tatiana müəllim rəqs eləyir? Diana, tez ol, musiqini qoş. Tatiana müəllimə, başa düşdüm sizi, musiqini qoşuram. Tell me I'm garbage, I'm going through something, that's why I ain't calling. Phone in progression, it's all that I wanted. A phone in affection, I summon and dub it. Cause I got problems on problems I solve them. I run through the money, the pressure be calling. Left on my blessings, I feel like I'm falling. The birdie is back, tell me I'm garbage, I'm going through something, that's why I ain't calling. Phone in progression, it's all that I wanted. A phone in affection, I summon and dub it. Bir de kızlar, siz ara gelirsiniz, burada kalmayacaksınız. Ama biz Tatiana benimle gelmişik. Ne olsun, bakın, birincisi hile işletmişiz. İkincisi ise davetnameleri Yox, elə isə gedin, tez olun, çıxın gedin. You see the drip, yeah, I fit it up. Hop in my car and I get it up. Secure the bag, yeah, I get the bus. Pick it up. You see the drip, yeah, I fit it up. Hop in my car and I get it up. Secure the bag, yeah, I get the bus. Pick it up. Ooh, I've been on a flex since flex zone. Neighborhood all in your eardrums. I ain't never scared like bone crush. Boy, I got God, don't fear none. Yaxşı, Niyananın valideynlərini zəng eləyirəm. Niyana onlara dəhşətli hekayə danış. Alo, Yunona xala. You see the drip, yeah, I fit it up. Hop in my car and I get it up. Secure the bag, yeah, I get the bus. Pick it up.